Bugün Bakı Ağır Cinayətlər Məhkəməsində Nardaran hadisələrinə görə təqsirləndirilən Talih Bağırov, Fuad Qəhrəmanlı və digər 16 nəfərin cinayət işi üzrə məhkəmə prosesi davam etdirilib. Hakim Əlifsəd Abbasovun sədirliyi ilə keçirilən prosesdə təqsirləndirilən şəxslərə cəza istənilib. Dövlət ittihamçısı çıxış edərək Talih Bağırovun ömürlük azadlıqdan məhrum edilməsini istəyib. Talih Bağırzadiyə ömürlük həbs istədi prokuror. Hələ bu prokurorun çıxışıdır. Abbas Hüseynə 20 il, digər şəxslərə isə 15 il, 17 il, 19 il olmaqla deməli, həbs cəzası istədilər və Fuad Qəhrəmanlıya da hansı ki yalnız Facebook statuslarına görə ittiham olunan Fuad Qəhrəmanlıya ittiham olunduğu 3 maddəni toplayaraq 11 il azadlıqdan məhrum etmə tələb elədilər. Yəni yalnız Facebook statuslarına görə. Bu rejimin agoniyasını göstərir, qorxu içində olduğunu göstərir. Artıq elə bir həddə gəlib çatıb ki, öz qorxusundan hüququ tamamilə ayağının altına atıb. Allahın köməkliyi ilə bu ədalətsizlik sona qədər yürüməyəcək. Oradakı günahsız insanlar da o iddia olunan müddəti həbsdə qalmayacaqlar. Azərbaycan xalqının haqq ədalət uğrunda mübarizəsini heç bir represiya dayandıra bilməyəcək. Məhkum olunan, hal-hazırda ittiham olunan günahsız insanların və bundan əvvəl məhkum olunmuş siyasi məhbusların hamısına azadlıq tələb eləməkdə davam eləyəcəyik və inanırıq ki, heç kim hökumətin təyin elədiyi o sifarişli cəzaların həddində həbsdə qalmayacaq.